Bakının Sabunçu rayonunun Şuşa şəhərciyində də analoji fakt qeydə alınıb. Yüksək sürətlə hərəkətdə olan Mercedes markalı avtomobil yol kənarında dayanan VAZ-21015 markalı avtomobilə çırpılıb. Hər iki avtomobil yararsız hala düşüb. Hadisə zamanı Mercedesdə olan sərnişin xəsarət alıb. O, təcili tibbi yardım avtomobili ilə xəstəxanaya gətirilib. Əraziyə gələn polis əməkdaşları müayinələr aparıblar. Avtomobillər cərimə meydançasına yerləşdirilib. Faktla əlaqədar araşdırmalar davam etdirilir.